Salam dəyərli izləyicilərimiz. Bu gün sizə 4 otaqdan ibarət həyət evi çəkib təqdim edirəm. Başladıq çəkilişə ikinci mərtəbədən. İndi həyətini göstərəcəm sizə. Burada otaqdan eyvana çıxışdır. Tam təmir, kombi sistemləri çəkilib. Yerləşim yeri Xırdalan şəhərində, Xəzinə Şadlıq Sarayına çatmamış sağda. Evimizin ikinci otağıdır. Bütün pəncərələr qabağı açıqdır. Maneə kəsib eləmir. Bu da ki üçüncü otaqdır. Evimiz kupçalıdır. Burada hamamla ayağı olsun. Düşə indi birinci mərtəbəyə. Evimizin birinci mərtəbəsi. Burada iri bir qonaq otağıdır. Bu da ki mətbəxdir. Evimizin hamamla ayaq yolusu, qaz, su, işıq daimidir. Evimizin həyəti rahat maşın girən həyətdir. Bax, belə bir həyət, altı zirzəmidir. Və bu da ki bizim evimiz. 2 mərtəbə, 4 otaq. Qiymət 95 min manat. Kim alsa Allah xeyir versin.